Hamının akşamı xeyir olsun. ASTV efirində Brain Ring'dir və biz may ayının final oyunundayız. Bizimle olduğuna ve verdiği desteğe göre Heydər Əliyev Fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, Azərbaycan Respublikası Gənclər ve İdman Nazirliyinə öz teşekkürümüzü bildiririk. Oyunlarımız Dövlət Bayrağı Meydanı ərazisində yerleşen Crystal Hall'da geçir ve bize yarattıkları rahat şəraitə göre buran bütün əməkdaşlarına minnətdarım. Verilişimizin baş sponsoru bu dəfə də Nardim. Maliyyə sponsorumuz Kapital Bankı salamlayırıq. Müstəqil hakimlerimiz, baş sponsorumuz olan Narın İctimaiyyətlə Əlaqələr və Korporativ Ücret Vasitələri Şöbəsinin rəhbəri Əziz Axundov və Azərbaycan Respublikası Təhsil Nazirliyi və Asan Xidmətin Birgə Layihəsi Məktəblinin Dostu Layihəsinin rəhbəri Rüstəm Məlim Ağayevdir. Hoş gördük. DJ pultu arxasında DJ Maxim. Dəstək qrupumuz Flash qrupunu salamlayaq. Dostanlar kubok uğrunda bu mövsüm çox gərgin gedir və gəlib mayın finalına çıxmışıq. Narkubokunun sahibi olacaq komandalar, mən bilmirəm hansı olacaq. Onu bilirəm ki, o oyunda, Narkuboku uğrunda oyunda aprel, may, iyun və iyul aylarının çempionları iştirak edəcək. İndi sizə göstərilən bu Nar 4G modemi isə elə belə deyil. Narkubokunun qalibləri 6 aylıq Turbo 2 XL paketləri ilə birgə bu modemləri əldə edəcəklər və bu hədiyələrlə qaliblər turbo paketlərdən rahatlıqla istifadə edə və yüksək sürətli interneti kəşf edəcəklər. Həm də qalib komanda hesabında 3000 manat olan bu kartı Kapital Bank hədiyə edəcək. Bugünkü oyunun 4 iştirakçısı məlumdur. Bu, Nar komandasıdır. İçəri Şəhər Klubunun komandasıdır. Sumqayıt komandası. Və nəhayət aprelin çempionu Norm Sement də bu adı qorumaq üçün çalışacaq. İki final döyüşündə məhz Norm Sement oynayacaq. İndi isə biz ilk seçim oyunun iştirakçılarını müəyyən etməliyik. Mən favorit liqanın komanda kartları ilə sizə yaxınlaşıram. Rüstəm əlim, birinci siz seçirsiniz, xayiş edirəm. Diqqət. Bu, İçəri Şəhər Klubunun komandasıdır. Qırmızı masa arxasına sizi dəvət edirəm. Sadiq Yusifli, Elnur Qasımzadə, Nurlan Abdurrahmanov, Dural Sultanov, Cavid Bədəlibəyli və komandan kapitanı Ruslan Mirzəliyev qırmızı masa arxasında yer alırlar. Komanda Brain Ring üzrə 2016-cı ilin Azərbaycan çempionudur. Uğurlar və onların rəqiblərini müəyyən etmək üçün yenə müstəqil hakimlərimizdən köməyə ehtiyac var. Əziz bəy, bu dəfə seçimi siz edəcəksiniz. Buyurun. Bu, Sumqayıt komandasının kartıdır. Cəmal Məmmədov, Emil Yusublu, Qorxmaz Aydınlı, Cavid Məmmədov, Elmar Zöhrabov və komandan kapitanı Səyid Canıyev 5 xala qədər oynayacağımız bu döyüşə çıxırlar. Oy, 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 oy. Çox gərgin bir döyüş. Azərbaycan çempionu İçəri Şəhər Klubuna kim azarkeşli edir? Kim Sumqayıtın qələbəsini istəyir? Diqqət, diqqət! Heysab 0-0, bir xal oynanır. Sloganı əbədi cavan əsrlərə lənətlənmiş kimi səslənən film hansı ədəbi əsər üzrə çəkilib? Vaxt. İçəri Şəhər Klubunun komandası, buyurun. Sadiq. Dorian Gray'in portreti olabilir. Doğru cevabdır. Cavan adamın əvəzinə onun portreti qocalırdı. Amma bu onu heç cür xoşbəxt etmirdi. 1-0 İçəri Şəhər Klubunun komandası ilk xalı götürür. Yenə bir sualımız var. Richard Lee və Jan Morvan elə bir konstruksiya yaratdılar ki, hərəkəti götürmə texnologiyasından istifadə edərək səsi qulaqcıqlara ötürür. Alimlər bu qurğunu qonşularla dalaşmamaq və böyük alətlərsiz keçirməyə imkan verdiyi üçün tövsiyə edirlər. Bu qurğu hansı musiqiçilərin məşqi üçün təklif edilir? Vaxt. Yenə İçəri Şəhər Klubunun komandası ilk saniyədə risk edir. Buyursun. Ola bilsin ki, bu baraban ifaçıları, baraban ifaçıları. Bəli, bu təbilçilərdir. Zərb aləti olmasa da heç də pis olmayan nəticələrlə məşq etmək olar, olar. Daha bir sualımız var, daha bir xalımız. Məşhur şair Əbülqasım Firdovsi Şahnamə əsərini yazarkən bir kəlmə də olsun ərəb sözü işlətməyəcəyinə söz verir.
Lakin orada Rüstəm Zalın rəşadətinə Fələy Əhsən dedi, Mələy Mərhaba misralarını oxuyanlar Əhsən və Mərhaba sözlərini ərəbcə olduğunu deyirlər. Bəs Firdosi onlara nə cavab verir? Vaxt. Yenə İçəri Şəhər Klubun komandası? Elnur Qasımzadə. Mən dəqiq bilirəm ki, o deyir ki, onu fələk deyir və mələk deyir, mən demirəm. Üç sıfır Elnur komandasına daha bir xal gətirir. Elnur bunu hardan bilirsin? Deyirsin, dəqiq bilirəm, hardan? Uşaqlıqda atam mənə oxuyub onu. Mən xahiş edirəm bu verilişə baxan bütün valideynlərdən unutmasınlar ki, onlar övladları ilə bir yerdə kitab oxumalıdırlar ki, gələcəkdə onların övladı ya Brainlink masası arxasında ya da hardasa bu sözü işlədə bilsin. Mən bunu atamla bir yerdə oxumuşdum. Növbət Üsal Birxal dəyərində. 20-ci əsrin əvvəllərində bir Avropa paytaxtında intihar edənlərin sayı anomal həddə çatmışdı. Araşdırmaçıların sözlərinə görə psixiatriyanın inkişafına məhz bu meyilliliyin təkan verdiyi düşünülür. Söhbət hansı paytaxtdan gedir? Vaxt. Bu dəfə Sumqayıt komandası. Viyana. İlk saniyədə kapitan risk edir və doğru cavab verir. Məhz bu dövrdə Viyana dünya psixiatriyasının mərkəzinə çevrildi. Yadınızdadsa psixanalizin atası Sigmund Freud bu şəhərdə dünyaya göz açmışdı. 3-1. Daha bir sual var. Yine bir xal dəyərində. Səyid, yaxşı başladıq xal götürməyə. Gəlin, davam edək. Ərəbistanlı Lawrence filmində Ərəb məşhur baş personaja bildirir ki, əgər o özünü bu qurğunun içinə salmağa, hamıya belə rahat razılıq verirsə, çox yaşamaz. Söhbət hansı əşyadan gedir? Vaxt. İçəri şəhər komandası. Elnur Qasımzadə. Bəlkə bu fotoaparatdır. Bəli, fotoaparatdır. Ərəb foto çəkdirməyi bəyənmirdi. 4-1. 4-1 İçəri şəhər klubunun komandası bu döyüşdə də xal götürür. Mənə maraqlıdır. Sumqayıtın azərkeşlərinin səsi daha niyə gəlmir? Axı, indi onların xüsusilə dəstəyə ehtiyacı var. Diqqət, daha bir sual, daha bir xal. Bir dəfə folklorşünas alimləri Bəhlul Abdullah, Məhərrəm Qasımlı və Elxan Məmmədli yardımlı rayonuna folklor materialı toplamağa gedirlər. Folklorşünaslardan biri material toplamaq üçün özünü ölülüyə vurur. Sizcə bu fənlə alimlər nə toplayırdılar? Vaxt. Sumqayıt komandası. Cavid Məmmədov. Bu üsulla folklorşünaslar həmin əraziyə məxsus olan yas adət-ənənələrinin öyrənilməsini ağılların öyrənilməsinə kömək etmiş olmuşdur. Məhz belədir, 4-2. 4-2, daha bir xal Sumqayıt götürür. İçəri Şəhər Klubu komandası da bircə suala cavab vermək kifayət edəcək ki, bu döyüşün qalibi olsunlar. Sumqayıt komandası isə ən az onlara çatmalıdır. Daha iki suala doğru cavab. Növbəti sual. Hilbert Chestertonun hekayəsinin qəhrəmanı giləyli şəkildə deyinir ki, heç kim saç kəsə bilməyən bərbər haqqında hekayə yazmayacaq. Bu detektiv əsərinin personajının sənəti nədir? Vaxt. İçəri Şəhər Klubunun komandası, buyurun. Cavid Bədəli bəy. Cavid. Bəlkə elə özü yazıcıdır, pis yazıcıdır. Giləylərin ki, mənim haqqımda heç kəs yazmayacaq da. Bu da əsəri yazan, detektiv yazandı. Ki, belə deyil. Sumqayıt düşünür. Saç kəsə bilməyən şey həkim haqqında. Bu dedik ki, həkimdə heç kəs patologonatom haqqında heç kimsə yerləməyəcək. Bunun heçəsi özü düşünür. Heç başqa bir şey yoxdur. Başa düşdün ki, keçəndən işləyən nəsə bir işdir. Heç kəs işləməyəcək. Bəki məncə tarixə görə. Buyurun Səy. Cavid Məmmədovsun zəhmət olmasa təkrarlayardınız. Hilbert Chestertonun hekayəsinin qəhrəmanı giləyli şəkildə deyinir ki, heç kim saç kəsə bilməyən bərbər haqqında hekayə yazmayacaq. Bu detektiv əsərinin personajının sənəti nədir? Bəlkə o patologoanatomdur, yəni həkimdir, amma artıq vəfat etmiş şəxs üzərində işlər görür. Ona görə heç bir köməyə dəyməyəcək. Bu sualı bir də növbəti döyüşdə verəcəm. Növbəti döyüş NAR komandasına qarşı olacaq, amma o döyüşü kim oynayacaq indi demək çətindir. Növbəti sual iki xal dəyərində. Bir dəfə Çingiz xan şəhəri mühasirəyə alandan sonra hücumu yubatdı. O, bir gecənin içində minlərlə döyüşçüsünə içinə torpaq doldurulmuş kisələri nə məqsədlə daşıtdırdı?
Baxdım. Sumqayıt komandası hesabı bərabərləşdirə bilər. Emil Yusublu. Buyursun. Bəlkə o torbaları daşırır ki, çayın qabağını kəssin və orada susuzluq yaransın və məcbur olsunlar təslim olmağa. 4-4! Sumqayıt komandası bu döyüşdə hesabı bərabərləşdirə bildi. Gəlin görək növbəti suala. İçəri şəhər klubu cavab verəcək. Ya Sumqayıt. Osmanlı donanmasının Qara Dənizdə 3 rus gəmisini batırmasından duyğulanan Əhməd Cavad şeir yazır. Üzeyir Hacıbəyev isə həmin sözlərə mahnı bəstələyir. 1918-ci ildə Nuru Paşa Gəncəyə daxil olarkən bələdiyyə binası önündə gənc qızların da oxuduğu bu mahnı hansıdır? Vaxt. İçəri şəhər klubunun komandası. Ruslan, kim cavab verir? Nurlan. Bu Çırpınırdı Qara Dənizdə. Bir dəqiqə. Baxıb Türkün bayrağına çırpınırdı Qara Dənizdə. Bir dəqiqə. Sumqayıt komandası niyə belə tez təslim olur? Bəlkə bu mahnı deyil, Maksim. O mahnıdır, o deyil. Doğrudur. İçəri şəhər klubu komandasını ürəkdən təbrik edirik. Bütün 10 azarkeşləri indi növbəti döyüşü gözləyir. Növbəti döyüşdə isə İçəri şəhər klubu komandasına qarşı NAR komandası yarışacaq. NAR komandasını mən oyuna dəvət edirəm. Yaşıl masa arxasına Rəşad Əliyev, Müşir İsmailzadə, Qoşqar Qaparov, Bəhram Cabbarov, Çingiz Səlimov və komandanın kapitanı Sevda Abdinova gəlirlər. Yaşıl masa arxasında onlar 5 xala qədər bir döyüş keçirəcəklər və bu döyüş İçəri şəhər komandasına qarşı olacaq. Mən bir daha Sumqayıt komandasına bu gərgin döyüşü bizə yaşatdıqlarına görə təşəkkür edirəm və bütün azarkeşlərinə bir daha alqışlarını Sumqayıta ünvanlamağı xahiş edirəm. Dostlar, bizim bu yerdə bir döyüşümüz var və bu döyüş 5 xala qədərdir. Hesab 0-0-dırsa 1 xal oynanılır. Ötən döyüşdən qalan sualı təkrar oxuyuram. Hilbert Chestertonun hekayəsinin qəhrəmanı gileyli şəkildə deyinir ki, heç kim saç kəsə bilməyən bərbər haqqında hekayə yazmayacaq. Bu detektiv əsərinin personajının sənəti nədir? Vaxt. İkinci saniyədə İçəri Şəhər Klubunun komandası. Buyurun. Peşəsi detektivdir. Detektiv deyil. Deyil. Yanıldız. Nar düşünür. Священник раз, дальше. Версию забыли, оставили. Дальше. Бербер, потому что у него есть какая-то профессия, но им не умеет. Я опять говорю, есть выражение на русском. Нет, нет, все. Кишиш, отлично. То есть, кишиш, да? Он сам, он же не профессиональный детектив, он кишиш. Да, да. Сацкая сабельмея. А, просто ему исповедь сделали. Да, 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 это он знает. У него есть право исповеди, которое он не может. Тикет. Нар командасы жава берир. Буйрун, Севда. Мирши жава берачай. Bildiyimiz kimi Chesterton'un məşhur detektiv qəhrəmanı Keşiş Brown'dur və yəqin ki, ola bilsin, sənət də keşiş olar. Yox, bu personaj polisdir. O detektiv əsərinin personajıdır və polisin aça bilmədiyi cinayəti həvəskar, siz dediyiniz kimi, Brown açır. Növbəti sualı 2 xal dəyərində. Rus yazıçısının əsərində Çariçya Sofiya səsi uca olduğu üçün hansı silahla müqayisə edilir? Vaxt. NAR komandası, ilk saniyə, buyurun. Sevda? Bu çar topudur. Bu çar topudur, bəli. Çarişan səsi topdan açılan ateşə bənziyir. İlk saniyədə NAR komandasının kapitanı özü ilə risk edirdi və bu risk doğruldu. Gəlin görək növbəti sualı İçəri Şəhər Klubu cavab verə biləcək ya yox. Qədim Romada döyüşdən sonra, Ruslan, kimi qala təsvir edilmiş çələnglə təltif edirlər. Qala təsvir edilmiş çələnglə təltif edirlər. Vaxt. Qala çələng. Kimi maşın nəzəri bu konkret? Döyüşdən sonra qala nəyisə qoruyurdu. Müdafiə edir. Bəlkə xəbərdarlıq eləyib. Buyurun, NAR komandası. Kim cavab verəcək? Mürşidin bir versiyası var desin. Məhz həmin o qalanı, yəni düşmən qalasını aldıqdan sonra ona birinci olaraq öz bayrağını sancan döyüşçüyə. Bu səhv cavabdır. 2 saniyə rəqiblər üçün. Diqqət. Zəhmət olmasa Tural Sultanov üçün sual təkrar edir. Tural, qədim Romada döyüşdən sonra kimi qala təsvir edilmiş çələnglə təltif edirlər. Deməli, indi sual dəqiq başa düşdü. Bu, düşmən qalasında birinci qalxan idi və misal üçün Qarfagen döyüşündə
Bu... şey... Kim birinci qalxdı qalaya? Kim onu fəth elədi? Birinci. Bu doğru cavabdır. 2-1 hesab arasında fərq azaldı. Bayraqla heç bir əlaqəsi yoxdur bu məsələnin. Doğrudan da belədir. Və hesab arasında fərq kiçildi. Növbəti sual yenə bir xal dəyərində. Rudyard Kipling Hind evlərinin damını qızıl külçələrinə çevrilmiş kvadratlara bənzədirdi. Kənd cəmaatı bu zaman damlarda nə qurudurdu? Vaxt. İlk saniyə yenə nar düyməni sıxır. Bəhram. Mən risk edim, bəlkə banan. Yox, bu risk doğru olmadı və komanda sizi itirir. 19 saniyə çəyir şəhər qubu üçün. İçəri şəhər qubu komandası, eşidirəm. Ruslan, kim cavab verəcək? Cavid Bədəlbəyli üçün zəhmət olmasa sual təkrar edərdik. Cavid, Rudyard Kipling Hind evlərinin damını qızıl külçələrinə çevirmiş kvadratlara bənzədəndə kənd cəmaatı bu zaman damlarda nə qurudurdu? Ümumiyyətlə Hindistanda bir çox ədvalardan istifadə olunur. Məsələn, bu ədvalar üçün olan isti otlardan, karilərdən falan, yəni onları yığırlar dama, onların da rəngi sarıya oxşar olur bəzən. Yox, bu da yanlış versiyadır. Əfsuslar olsun ki, hələ Cavid'dən doğru cavab eşitməmişik, amma mən əminəm ki, ən həll edici məqamda o bu rolunun öhdəsindən gələcək. Növbəti sual 2 xal dəyərində. İngiliz zarafatına görə səhər tezdən ictimai nəqliyyatda nə etmək lazımdır ki, flash mob başlasın? Vaxt. Diqqət, İçəri Şəhər Klubunun komandası buyurun. Sadiq cavab verəcək. Əsnəmək. Doğrudan elədir, bir nəfər əsnəyir, hamı yatmaq istəyir. Deyə onlar da əsnəməyə başlayır. 3-2 və İçəri Şəhər Klubunun komandası hesabda irəli çıxır. Daha bir sual. Vaxtilə qədim Misirdə meydanın ən hündür yerinə böyük daş qoyulurdu. Bu daş həmin dövr üçün nəyi əvəz edirdi? Vaxt. İçəri Şəhər Klubunun komandası buyurun. Sadiq. Ola bilsin ki, sonra gün düşəndə, yəni onun kölgəsindən saat kimi istifadə edirlər. Yəni saat. Oyda, bunu da bilirsiniz. 4-2. Bizim daşımız görürsünüz, başımızın üstündən asılıb belə deyək və ümid edirəm ki, o heç vaxt bizim başımıza düşməyəcək. 4-2 hesab bir xal oynanılır indi. Osip Mandelştam'ın evində divarlar keçə ilə örtülmüşdü. Şairin biografı yazır ki, mənzildə tez-tez alqış səsləri eşidilirdi. Amma bunun şairin yaradıcılığı ilə əlaqəsi yox idi. Alqışların səbəbi nə idi? Vaxt. İçəri Şəhər Klubunun komandası qələbənin bir addımlığında. Elnur Qasımzadə. Buyursun. Toz çırpırdı. Yəni həmin siz masadan qalxırsınız, çünki bu ilk saniyədə səhv cavabdır. 19 saniyə nar üçün. Fışı təkiyinibud, blokı, şto nəzət bəs, fışı daş blokı səni. Həşəratlar, qaroçik, həşəratlar. Həşəratlar, raz, dəşə. Nə vəzlə həşəratlar, dəşə, druga versiya, lüdi. Druga versiya. Dəyə şo mədə, vəsə tam, şo da. Nar komandası, düymə sıxmısınız, buyurun. Zəhmət olmasın, Mürşüd üçün sual təkrarlayardınız. Mürşüd. Osip Mandelştam'ın evində divarlar keçə ilə örtülmüşdü. Şairin biografı yazır ki, mənzildə tez-tez alqış səsləri eşidilirdi. Amma bunun şairin yaradıcılığı ilə əlaqəsi yox idi. Bu alqışların səbəbi nə idi? Bildiyimiz kimi keçə, yəqin ki, müxtəlif həşəratlar, yəni ki, milçək və yaxud güvə özünə cəlb edir. Və də sadəcə olaraq Osip Mandelştam onları öldürürdü və o səsdə alqış səsləri bəzəyirdi. Osip Mandelştam özü, qonşuları, hamısı... edib genələri öldürəndə doğru cavabınızda olduğu kimi alqış səslənirdi. 4-3 alqışlar nar komandasına. Hesab arasında fərq azalır. Diqqət, bir xal oynanılır. Nelson Mandela'nın öz inaqurasiyasına James Gregory'ni dəvət etməsi digər qonaqların təəccübünə səbəb oldu. Gregory ömrünün böyük hissəsini harda işləmişdi? Vaxt. Nar komandası hesabı bərabərləşdirə bilər. Rəşad Əliyev. O ömrünün əksər hissəsini həbsxanada işləmişdi. Bu da doğru cavabdır, dostum.
Onlar Mandela həbsdə olarkən tanış olmuşdular. Hesab bərabərləşdi və indi hər iki komandaya bu xal hava və su qədər lazımdır, vacibdir. Diqqət, bir xal oynanılır. Bu məqamda NAR komandasını kim dəstəkləyir? Bəs kim istəyir ki, İçəri Şəhər klubu qazansın? Mən istəyirəm növbəti sualı oxuyum. Məlum olduğu kimi, elementar hissəciklər kvark adlanır. 6 tip kvark mövcuddur. Alimlər onları ətirlər də adlandırırlar. Kvarkın hər bir ətri 3 rəngə bölünür. Bundan başqa kvarkın hər variantı üçün antikvark mövcuddur. İki macar məktəblisi bütün bunları öyrənməyi asanlaşdırmaq üçün nə ixtira etdilər? Vaxt. NAR komandası buyurun. Kim cavab verir? Qoşqar. Qoşqar indi Azərbaycan çempionu olan İçəri Şəhər klubu komandasına qalib gələ bilər. Onlar kubik Rubik düzəltmişdilər bunu öyrənmək üçün. Yanılırsınız. Yanılırsınız. İçəri Şəhər klubu komandası oynayır. 19 saniyə. Kompüter oynayır. Kompüter oynayır. Siz masadan qalın. Məktəbli nə icad edir? Zərbək 6. Çoxlu şey var qarşı. 10 qarda 36. 33. 36 38. 33. 6. Başqa bölünən nədir? Cədvəllər, cədvəl. Hansı cədvəldir? Diqqət, diqqət. Ruslan, İndi gözəl bir şans yaranıb, bu döyüşdə qalibin siz olduğunuzu sübut etməyə. Buyurun. Zəhmət olmasa Cavid Bədəlbəyli üçün sual təkrar edərdiniz. Cavid, məlum olduğu kimi elementar hissəciklər kvark adlanır. 6 tip kvark mövcuddur. Alimlər onları ətirlər də adlandırırlar. Kvarkın hər bir ətri 3 rəngə bölünür. Və bundan başqa kvarkın hər variantı üçün antikvark mövcuddur. İki macar məktəblisi bütün bunları öyrənməyi asanlaşdırmaq üçün nə ixtira edib? Fatih, iki versiyamız var. Mənə birini, birini deyəcəm. Sadəcə saya görə 36 alındığına görə mən oyun kartı demək istəyirəm. Bəlkə yəni xüsusi oyun kartları idi, 36-lıq bir koloda deyirlər də, onu ixtira eləmişdilər. 6 tipi 3-ə vurmaq 18 variant kvark alınır. Antikvark hesabı ilə 2-yə vurmaq düz deyirsiz, 36 alınacaq. Məktəblilər kartla kvark oyunu ixtira etmişlər. Kartda bir dərs 36 kartdan ibarətdir. İçəri Şəhər klubunu təbrik edirik. 5-4 və onlar 2 favorit liqanın rəqibini geridə qoyandan sonra 2 final döyüşünü Norm Sement komandasına qarşı döyüşəcəklər. 2016-cı il Azərbaycan çempionunun bu 2 möhtəşəm döyüşünü izləmək üçün musiqili time-out-dan sonra kanalı dəyişməyin. Bu günləri musiqili time-out-da qonağımız Emil Əliyevdir. Missing my baby.
Aste ve Nefirinde Braining'e bakırsınız. Bizim baş sponsorumuz Nardır ve ben Nara bizimle olduğuna göre teşekkür ederim. Sürəti saniyede 150 megabit'e çatanların 4G hizmetiyle siz istenilen megamda sürətli olabileceksiniz. Üstelik bu hizmete hiçbir elave ödeniş etmeden, nömrənizi değiştirmeden, sadece ayarlar bölmesinden 4G hizmetini seçerek koşulabilirsiniz. Degrişin maliyyə sponsoru Kapital Bank əlverişli şərtlərlə kredit məhsullarını təklif edir. Sərfəli şərtlərlə verilən kreditləri Kapital Bank'ın istənilən filialında rəsmiləşdirmək olur. Təklifdən yararlanmaq üçün yetər ki, maaş və ya pensiya kartınız Kapital Bank'dan olsun. Həmçinin bankın təklif etdiyi sərfəli kampaniyada müştərilər yararlanır və ətraflı məlumatı Kapital Bank'a saytından və ya Kapital Bank'ın 196 nömrəli müştəri xidmətlərinə zəng vurub 24 saat ərzində əldə edə bilərsiniz. Bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olanlardan Əziz Axundov və Azərbaycan Respublikası Təhsil Nazirliyindən Rüstəm Ağayevdir. Dostlar, hal-hazırda qırmızı masa arxasında növbəti ikinci seçim döyüşündə qalib gəlmiş İçəri Şəhər Klubunun komandasıdır. Alqışlarınızla. İki final döyüşünü keçirmək üçün isə mən aprel ayının finalçıları Norm Sement komandasını yaşıl masa arxasına dəvət edirəm. Emin Əliyev, Orxan Cəlilov, Rüfət Abdullah, Ekber Dadaşlı, Fərid Rıza və komandanın kapitanı Nigar İbrahimova yaşıl masa arxasına gəlirlər. Norm Sement onların köynəyinin üstündə Cənubi Qafqaz və Xəzər regionunda ən iri sement zavodunun adı yazılır. Müəssisənin istehsal gücü ildə 2 milyon ton sement təşkil edir. Müasir texnologiya və Avropa avadanlığı məhsulun yüksək keyfiyyətinə zəmanət verir. NAR bu ayın qaliblərinə 4G modemlər və 3 aylıq Turbo 2 XL paketinə malik data nömrələrlə mükafat hazırlayıb. Bu hədiyələrlə qaliblər turbo paketlərindən rahatlıqla istifadə edə və yüksək sürətlə internetdən həzz ala biləcəklər. Bundan başqa, bu döyüşün əvvəlində xüsusi NAR 4G nişanı oynanılır və bu nişan düyməsi xana bir dəfə faiz start edib masadan qalxmamaq şansı verir. Mən vaxt deyəndə kim düymədə qalib gəlsə, NAR 4G nişanı onundur. Diqqət, vaxt. Budur yenə İçəri Şəhər Klubu komandası birincidir. Cavid, siz NAR'ın 4G xidməti qədər sürətli. Siz ona görə də NAR 4G nişanını siz əldə edirsiniz. Bu nişan faizlər zamanı sizə oyunda qalmaq şansı verəcək. Beləliklə, iki döyüş keçirdəcək. Bu iki döyüşdən sonra qalib olacaq komanda may ayının çempionu adlanacaq. Əgər döyüşlərin hesabı 1-1 olarsa, əlavə bir sualı doğru cavablandırmış komanda bu statusu öz adına yazacaq. Norm Sement komandası qalib gəldiyi təqdirdə may ayının çempionu da olacaq və bu o deməkdir ki, NAR kubokuna hələ ki yeganə namizəd olacaq. Yox, əgər İçəri Şəhər Klubunun komandası indi qalib gələrsə, deməli biz NAR kuboku uğrunda yarışan iki komandanı ən azı biləcəyik. May ayının finalı. Bundan o yana heç nə ola bilməz. Başlayırıq. Hesab 0-0, bir xal oynanılır. Ötən döyüşdən cavabsız qalan sualımız belədir. Rudyard Kipling Hind evlərinin damını qızıl külçələrinə çevrilmiş kvadratlara bənzədirdi. Kənd cəmatı bu zaman damlarda nə qurudurdu? Vaxt. İlk saniyədə Norm Simen, buyurun. Bu suala Əkbəri Dadaşlı cavab verəcək. Buyursun. Belə bir fikir yarandı ki, ola bilsin ki, səbə çaydan gedir, çay qurulurdu or. Komanda Əkbəri ilk saniyədə itirir. İçəri Şəhər Klubu 19 saniyə düşür. Şələlə çevrilir. Deməli bu şeyin özü külçə deyil. Dam idi hissə isə. Yəni nəsə töküblər üstündə. Bu premoldur, forma deyil. Başqa nə var? Tutun var, başqa nə var? Başqa şey var, kərpic var, düyü var. Düyü var. Nəsə qalıb saralır da, qalıb saralır. Denə, denə. Diqqət, İçəri Şəhər Klubunun komandası. Tural Sultan. Fərz eləyək ki, bu tütündür. Bu tütün də deyil. Bu tütün də deyil. Mən bu sualı növbəti döyüşdə də bir də verəcəm. Düşünməyə vaxtımız olsun. İki xallıq daha bir sual. Bu dilin Azərbaycan Demokratik Respublikası dövründə aparıcı dil olduğunu və həmin ölkənin dəstəyini nəzərə alaraq buraxılan 500 manatlıq əskinasının üzərində nominal adlar Azərbaycan və Rus dillərindən başqa hansı dildə də verilmişdi? Vaxt. İlk saniyədə Nurlan İçəri Şəhər Klubunun komandası. Nurlan. Desin. Türk. Yox. Komandası itirir. Norm Sement düşünür. Da, da, da. Что ты знаешь? Француза? Да, да, да. Сейчас, стой.
xahiş edəsən. Tutsun lüftünü atsın. Yox da. Nigar, cavabınız hazırdır. Bəli, bu suala Rüfət Abdullah cavab verəcək. Rüfət, eşidirəm sizi. Mən gördüyüm əskinazlar saxta deyilsə, bu fransız diliydi. Mən də o əskinazları görmüşəm, bəli, bu fransız dilidir. O zaman ümum dünya dili kimi ingilis deyil, fransız dili hesab edilirdi. 2-0, növbəti sual bir xal dəyərində. Çin atalar sözünə görə nə bütün ömrü boyu insanı izləyən xəzinədir? Vaxt. Qırmızı masada ışıq yanır, buyurun. Bilik. Doğrudur. Doğrudur. 2-1. Hesab arasında fərq azaldı. Daha bir sual. Bir gün bir şəhərdə tamaşa qoyulur. Burada rol alan məşhur opera artisti Hüseynqulu Sarabski işinin öhdəsindən yaxşı gəlməyəcəyindən narahat olur. Bunu işidən Üzeyir Hacıbəyev deyir. Burada adi satıcı da Bayatı Şiraz üstə oxuyur. O haranı nəzərdə tuturdu? Vaxt. Bu dəfə Norm Sement komandası ilk saniyə. Orxan Cəlilov. Buyursun. Şuşa. Doğrudur, Şuşanı. Bir çox məşhur musiqiçilərimizin vətəni Şuşanı. 3-1, daha bir sual, yenə bir xal dəyərində. Nəyə görə bir Yeni Zelandiyalı 9 saata dayanmadan qoyun qırxmaqla mövcud rekordu təzələməyi istəsə də, rekordu qırmağa 7 dəqiqə qalmış uduzdu. Vaxt. Qırmızı masada ışıq yandı. İçəri şəhər klubu. Sadiq. Ola bilsin, qoyunlar artıq qurtarmışdı yəni, onun fermasında qoyunlar. Bəli, o qədər cəld işləyirdi ki, qoyunların yununu qırxandan sonra bir də ayıldı ki, heç qoyun qalmayıb. Bu rekordu təzələmək ona görə mümkün olmadı. 2-3, növbəti sual yenə bir xal dəyərində. Nigar, Çində ağ şərab sevən demək olar ki, yoxdur. Bəs Çinlilər ağ şərabı hansı halda içirlər? Vaxt. Qırmızı masada ışıq yanır, buyurun. Sadiq. Əgər sevmirlərsə, ola bilsin ki, yasta içirlər onlar. Ağ şərabı. Ağ rəng Çində matəm rəngidir və ağ şərabı yasta içirlər. Hesab bərabərləşdi. 3-3. Daha bir sualım var. O da bir xal dəyərindədir. Rusiyada üzərindəki kiçik bir diski fırlatmaqla tez bağlanan hündür çəkmələr istehsal olunur. Bu çəkmələr hansı peşə sahibləri üçün nəzərdə tutulub? Vaxt. Vur. Qırmızı masada ışıq yanır. Kim cavab verir? Tural Sultan. Tural. Vaxtları yoxdur, yanğını qaçırlar, yanğın söndürürlər ki. Bunu da bilirsiniz. Doğrudan elədir. Çox gərgin bir yarış oldu və çox isti bir oyundur. İcazə verin, sözün yaxşı mənasında soyunaq. Və bundan sonra nə olacaq? Görək. 4-3, bir xal oynanılır. Nigar, Google-ın bir reklamında işə yenicə başlayan aşbaz axtarış sətrinə Dragon Roll yazır. Sushini hazırlayandan sonra o məyus qalır və axtarış sətrinə nə yazmalı olur? Vaxt. Norm Sement komandası ilk saniyədə düyməni sıxdınız. Cavab kimindir? Bu suala mən özüm cavab verəcəm. O, yəqin ki, yemək sifarişi, yəni ki, sushi sifarişi axtarır. Özü pişirə bilməyib, ona görə sifariş etmək istəyir. Məntiq bundadır. 4-4. Onun pişirdiyi əjdaha rola az oxşuyurdu. Ona görə də rolu restorandan sifariş etməyə qərar verir və Google ona bunda kömək edir. Nigar özü-özü ilə risk edir. 4-4. Bir xal oynanılır. Yaxşı, bəs 1667-ci ildən etibarən Fransa İncəsənət Akademiyası hər il salon adlanan sərgi keçirir. Ora düşmək çox çətin və prestijli bir şey sayılır. Bir çox məşhur rəssamlar və heykəltaraşlar 10 illərlə belə fürsəti gözləyib, amma akademiyadan yox cavabı alıblar. Bəs İmperator 3-cü Napoleon 1863-cü ildə nə etdi? Vaxt. Norun Sement komandası yenə ilk saniyədə. Nigar, bu dəfə kim cavab verəcək? Nigar? Bu suala Rüfət Abdullah cavab verəcək. Desin, Rüfət. Cavabınızı bir. O, akademiklərin rəyi ilə yox, özü seçməyə başladı rəsimləri. Bu yanlış cavabdır. Rüfəti itiririk.
Ve içeri şehir klubu 19 saniye çıkıyor. O sergi geçtiler arada bir. Cemaat uzun müddet gözlüyordu necə düşmanlar. 1667. Sonra nesə bu geldi. Nesə dəyişikliyi elədi. 1816 nəmi nesə. 150 il sonra geldi bu dəyişiklik. Başka dəyişiklik. Mover yaradı misal. Başka ona alternatif nesə bir şey açdı. Ama ki daha testis geçirmeye başladım. Dikkat. İçeri şehir klubu komandası cevap vermeye hazırlaşıyor. Ne zahmet olmasa Cavid Bədəlbəyli için sual teşekkür. Cavid 1667-ci ildən itibaren Fransa İncəsənət Akademiyası hər il salon adlanan sərgi keçirir. Ora düşmək çox çətin və prestijli bir şey sayılır və bir çox məşhur rəssamlar və heykəltaraşlar on illərlə belə fürsəti gözləyib, amma akademiyadan yox cavabı alıblar. Bəs İmperator 3-cü Napolyon 1863-cü ildə nə etdi? Bəlkə biraz gülməli səslənəcək, çünki mən dəqiq bilmirəm bu muzey nə vaxtdan açılıb, amma bəlkə bir muzey açdı ki, daha tez-tez orada sərgilər keçirdə bilsin və cəmaat bu qədər uzun gözləməli olmasın. O başqa cür etmişdi. O yox cavabı alanlar üçün sərgi təşkil etmişdi. Çünki salonun qəbul etmədiyi rəssamlar da çox istedadlı idilər. Hər iki komanda çox istedadlı, amma növbəti sualı dəyəri artdı. İki xallıq sual. Rusiya səyahətçisi Valeri Şanin demək olar ki, bütün dünyanı gəzəndən sonra 280 dollara dünya ətrafında kitabını yazıb. O dünyanı bu qiymətə necə dolanıb? Vaxt. İçəri Şəhər Klubunun komandası ilk saniyədə İçəri Şəhər Klubu kim cavab verir? Ruslan. Özüm cavab verəcəm. Deyin. O avtostopla dünyanı. Bəli, belədir. 6-4. Birinci döyüşün qalibi İçəri Şəhər Klubunun komandasıdır. Komanda Breining yarışmasının 4-cü, 7-ci və 8-ci mövsümlərinin qalibi və Breining üzrə 2016-cı il Azərbaycan çempionudur. Təbrik edirəm. Birinci döyüşdə qalib oldu. Bu anda bizə baxan və suallarımızın cavabını tapan tamaşaçılara demək istəyirəm ki, bilirsiniz, suala cavab tapanda və sənə buna görə heç nə verməyəndə çox adamı yandırır. Gəlin belə eləyək. İndi ekran aşağı hissəsində gördüyünüz Narın Twitter səhifəsinə daxil olun. Elə indicə orada yerləşdiriləcək suala doğru cavabı hamıdan birinci verib, Nardan 4 cimadım və 1 aylıq pulsuz internet qazanın. Necədir? Oynayaq. Dostlar, indi isə növbəti döyüş, hesab 0-0, yenə bir xal oynanılır. Nigar, nəsə demək istəyirsiniz? İcazənizlə biz masanı dəyişmək istəyirdik. Mən istəyərdim soruşum, İçəri Şəhər Klubunun etirazı yoxdur ki? Etiraz ancaq Rövşən Əsgərov da olur, yəni biz istənilən vaxt dəyişə bilərik. Bəs müstəqil hakimlərimizin necə etirazı yoxdur ki? Əgər komandalara bu kömək edəcəksə, əlbəttə ki. Bu ən azı onlara mani olmayacaq. Gəlin yerlərimizi dəyişək. Yaxşı təklifdir. Həm də hərəkət eləmək hələ heç kəsə heç vaxt mane olmayıb. Hər iki komanda əyləşir öz yerlərinə və biz növbəti döyüşə başlayırıq. Bu döyüşdə hesab sıfırlanıb, bir xal oynanılır. Ötən döyüşdən cavabsız qalmış sual var. Rudyard Kipling Hind evlərinin damını qızıl külçələrinə çevirmiş kvadratlara bənzədirdi. Kənd cəmaatı bu zaman damlarda nə qurudurdu? Vaxt. Ot qurudurdu. Odun sarıdı. Kənd cəmaatı. Ot yaxşıdır. Aha, İçəri Şəhər Klubu, buyurun. Onlar bəlkə ot qurudurdular. Ot deyildi, yox. Yox, 11 saniyə doğru çıxır. Qapı da konkret nədir? Qapı da konkret nədir? Корм для коров, корм для коров может быть? Коров священные, священные животные. Норм Семен, командасы, буйрун. Нигар. Fikrimizcə o vaxtı ən belə demək olar ki, bahalı ədviyyatlar olardı. Yəni kari, mən bilmirəm. Amma məncə zəfəran ən bahalı olardı, zəfəran. Yox, o zaman bu qızıl külçələr belə yaranırdı. Yəni qarğı dalının qurulmasından dolayı. Hər iki komandada da bu versiya var idi. Bilmirəm niyə seçilmədi. Növbəti sual 2 xal dəyərində. Christian Louboutin nəyi kiçik ölçülərinə baxmayaraq tarazlığı saxlayan mühəndisliyin möcüzəsi adlandırır? Vaxt. İçəri Şəhər Klubunun komandası, buyurun. Diktaban ayaqqabıları ola bilər. Dabanları, kabluk. Kabluk o bəlim, 2-0. Hesabda irəli İçəri Şəhər Klubu komandası çıxır. Növbəti sual yenə bir xal dəyərində. Nigar, musiqiçi James McCartney etiraf edir ki, gitarada ifa etməyi atasına deyil,
1955-ci ildəki çıxışına borcludur. Bəs o bu çıxışı hansı filmdə görmüşdü? Vaxt. Года с музыкантом. 55-го года. Элвис Пресли, кто ты такой? Слушайте, а может быть это 55-го? Хансы. Хансы Джунс. Элвис Джунс. Джунс, Анжак Кыздой. Норм Цемент командасы, буйрун. Bu suala Emin Əliyev cavab verəcək. Desin. Back to the Future, geriyə, gələcəyə doğru. Doğrudur, filmin birinci hissəsində Marty McFly 1955-ci ilə qayıdaraq gitaradakı oyunu ilə hamını heyran edir. Hesab 2-1 və daha bir sual, daha bir xal. Nigar, siz krantdan su içirsiniz? Xeyr. Su üzrə sommelye peşəsi var. Və Martin Rize belə bir qanuna uyğunluq müşahidə edib, o someliyədir, su üzrə. Şəhər nə qədər şimalda yerləşərsə, onun krandan gələn suyu bir o qədər daha dadlı olur. Bəs həm də şimalda suyun tərkibində nəyin miqdarı yox səviyyəsindədir? Vaxt. İçəri Şəhər Klubu komandası. Sadiq. Bəlkə bu duzdur, duzun... Duz deyil, sizi masadan qaldırırıq. 19 saniyə Norm Sement üçün. Тарифовые ледники влияют. Чего нет в ледниках? Вот в этом вопрос. Грязи просто, песок. Песок какой-нибудь. Чем севернее, да, чем севернее, тем она вкуснее. Нам ее вкус кажется противным. Хлора нет там чего-нибудь. Почему? Железа нет. Нигар, буйрун. Mümkündürsə bu sualı Emin Əliyev üçün təkrar yaldırsın. Emin, su üzrə sommelye Martin Rize belə bir qanuna uyğunluq müşahidə edib, şəhər nə qədər şimalda yerləşərsə, onun krandan gələn suyu bir o qədər daha dadlı olur. Həm də şimalda suyun tərkibində nəyin miqdarı yox səviyyəsindədir? Yəqin canlı mikroorqanizmlərin və bu tipli şeylərin miqdarı daha az olduğuna görə, yəni şimalda bu su şimaldan gəldiyinə görə, yəqin dadı da daha yaxşıdır. Əslində, cənubda suyu dizinfeksiya məqsədi ilə xlorlaşdırırlar və o suda xlorun səviyyəsi yox səviyyəsindədir. Şimalda isə bunu etmirlər və bu suya öz təbii dadını saxlamağa imkan verir. Növbəti sual 2 xal dəyərində. Hansı arxipelaga Magellan ilk öncə tüstü torpağı adını vermişdi? Vaxt. İlk saniyədə Norm Simen, buyurun. Bu suala Orxan Cəlilov cavab verəcək. Odlu torpaq. 3-2 hesabda irəli çıxdınız. Od olmasa tüstü çıxmaz. Yerli sakinlər gecələr tonqallar qaladıqlarından Magellan və yoldaşları odlu torpağa yaxınlaşanda ilk öncə tüstünün qoxusunu hiss etmişlər. 3-2 Növbəti sual yenə bir xal dəyərində. Şair İlyas Tapdıq şeirlərindən birində onu günəşin damlası, ana torpağın qənd şəkər balası adlandırır. Sizcə şair nəyi nəzərdə tuturdu? Vaxt. İçəri Şəhər Klubunun komandası, buyurun. Kim cavab verir? Cavid Bədəlbəyli. Cavid, buyurun. Versiya çox da xoşuma gəlmir. Zəfəran olsun, Zəfəran. Zəfəran deyil, düz eləyirsiniz. Xoşunuza gəlmir, 15 sənəyə normal. Sonsa, isladka kimdə iş yox. Tuzu solsun. Zimli, isladka. Rasa, mod, kapli, zimli. Öz Azərbaycanlı şair deyirdi, şey, qərb tərəfdə. Yəni, yantar olmaz da. Yantar olmaz. Üzüm, üzüm ola bilər. İndi gözəl bir fürsət düşüb. Norm Sement komandası əlavə sualın oynanılmasına real president yarada bilər. Bu suala doğru cavab verirsəniz, biraz da buna yaxın olacaqsınız. Buyurun. Nigar, kim cavab verəcək? Mümkündürsə, Rüfət Abdullah üçün bu sualı təkrarlayardınız. Rüfət, şair İlyas Tapdıq şeirlərindən birində onu günəşin damlası, ana torpağın qənd şəkər balası adlandırır. Bəlkə bu baldır, o da günəş kimi sarıdır və yerdən bitən çiçəklərdən yığılır. Bu həm də Rüfət, sizin dediyiniz kimi bal kimi şirin, ağ üzümdür. Bəli, göz yaşı kimi şəffaf, şəfər kimi şirin. Özdə bu versiya var idi göründüyü kimi. Növbət sual 2 xal dəyərində. Bu bəstəkar ömrünün sonuna dək həmkarlarının zarafat obyekti olub, evlənmədi ki, evlənmədi. Hansı bəstəkardan söhbət gedir? Vaxt.
İçeri Şehir Klubu buyurun. Kim kim cevap verir? Elnur Qasımzadə. Buyursun. İlk saniye. Mendelsohn. Bəli belədi. Felix Mendelsohn'dan söhbət gedir. Toy marşının müəllifi qəribə də olsa ömrünün sonuna dək evlənməyib. Mənim subayçılığımı ancaq bir şey doğrulda bilər. Bütün toyların ayrılmaz himnə çevirəcək bir mahnını bəstələmək. 4-3 gəlin daha bir sual oynayaq. Bir xal dəyərində. Bir cizgi filmində Drakula hörümçək torundan nə üçün istifadə edir? Vaxt. Bu dəfə Norm Siment hesabı bərabərləşdirməyə çalışır. Buyurun, kim? Bu suala Orxan Cəlilov cavab verəcək. Orxan, eşidirəm sizi. Cavabınız? Hörümçək toruna düşmüş həşəratların qanını içməkdən ötürü. Yəni, orada düşən qanlı, qanlarını, qanını içməkdən ötürü. Yanıldız. Orxan masadan qalxır. 19 saniyə isə İçəri Şəhər Klubu üçün. Gümüşdən qorxur, sarımsaqdan qorxur. Burada hörümçək toruna... Günəşin torun... Müşətkən kimi. Şey ola bilər, çölcəsi. Nəsə götürür, tutur, nəsə. Plaşını belə eləyir. Paraşüt kimi. Yox, ilə tabutunu belə tikir ki, şey... Tabutun köhnə göstərmək üçün elə bir ki, ola bilər. Pərdə, prosto pərdə. Baxın, Ruslan, doğru cavab qələbə deməkdir və bu deməkdir ki, Norm Siment komandasının yerinə ayın çempionu kimi siz oturacaqsınız. Kim cavab verəcək? Zəhmət olmazsa Cavid Bədəlbəyli üçün sual təkrar edin. Cavid, bir cizgi filmində Drakula hörümçək torundan nə üçün istifadə edir? Fatih, çox fərqli bir versiya var idi stolda. Sadəcə onu səsləndirmək istəyirəm. Bəlkə multifilmdə hər şey ola bilər. Tor, yəni bu internetə girirdi ondan. Pautsina falan. Aa, yo. O dişini təmizləmək üçün diş sapı kimi istifadə edirdi. Daha bir sualım var iki xal dəyərində və mənə çox maraqlıdır ki, bu suala hansı komanda cavab verəcək? Bəs kimi siz dəstəkləyirsiniz? Norm Siment komandası. İçəri Şəhər Klubunun komandası. Hər şey indi həll olunacaq. Bu baş geyiminin ağırlığı 3 kiloqramdan çoxdur. 3 kiloqramdan çox baş geyimi. Hündürlüyü 45 santimetrdir. Onun bənd olduğu yer çənənin altında yox, alt dodağın aşağısındadır. Bu halda güclü külək zamanı onu geyən adam boğulmaqdan qorunur. Bu baş geyimini hansı ölkənin kral qvardiyası daşıyır? Vaxt! Norm Siment komandası fall start edir. İçəri Şəhər Klubunun 20 saniyəsi var. Ayının şeyidir. Ayı belə. Odur, odur. Ayı şeyindən olan burası belə odur da. O deyil. Nəyin başqa nə ola bilər? Artıq dəqiqləşdirmə aparır. Vardiya haranı? Matika. Vardiya, Şvitsariya zad ola bilər. Britaniya. Nərmən də Tural abisin desəm nərmən. Zəhmət olmasa sualı Tural Sultan üçün təkrar edək. Əslində ehtiyacı yoxdur. Ölkə Böyük Britaniyadır. İngiltərənin... Bu, Böyük Britaniyada 6-3! Təbrik edirəm, İçəri Şəhər Klubunun komandası may ayının çempionlarıdırlar. Breining üzgə Azərbaycan çempionu gələn ay çempion kürsüsündə eləşəcək. Aprel ayının finalçıları isə favoritlər ligasına qalxırlar. Norm Siment komandası isə bu mənada bir pillə əlbəttə yerini dəyişir. Onlar yenə favorit komandalar sırasındadırlar. İnanılmazdır. Deməli, bu o deməkdir ki, NAR komandası... Üzr istəyirəm. İçəri Şəhər Klubunun komandası da NAR kubuk uğrunda mübarizə aparacaq. Bizim müstəqil hakimlərimiz... Əziz müəllim sizə və Rüstəm müəllim sizə bu axşam bizimlə olduğunuza görə təşəkkür edirəm. Ayın son verilişi yenə sizdən dəqiqləşdirməliyəm ki, hər hansısa bir səhvimiz olmadı ki, komandalar doğru oynadı. Həyəcan dolu və maraqlı oyundu. Təşəkkür edirəm komandalar. Aparıcının işindən razı qaldınız mı? Əlbəttə ki. Təşəkkürlər. Dostlar, bir həftədən sonra yenə görüşəcəyik. Salamat qalın. Нежно разрешить.
шею узнать, и сложным я хочу тебе рассказать простыми словами, ладной была и вокруг земли я полечу в облака, тебя захвачу с собой. Здорово, вокруг земли я полечу на облака, тебя захвачу с собой, нам будет здорово. Если я хочу тебя увидеть снова.